Salam. Salam, xoş gördük. Xoş gördük. Oyanış mövzusu sizin üçün nə ifadə edir və bu ifadə əsərlərinizdə necə həyat tapdı? Oyanış günün içində yenidir başlanğıc, yenidir həyat. İndi baharın gəlişi ilə də Oyanış adlı sərgidə iştirakçıların üçün dəvət aldığım üçün də əməyi keçən hər kəsə təşəkkür edirəm, sağ olsunlar. Bəs sizi nə ilhamlandırır? Məni nə ilhamlandırır deyərəm, həyatımın mənzərələri, sonra belə ilhamlandırır deyəndə konkret bir məsələ üstündə olmur. Hər bir detal ola bilər, hər bir görüntü ola bilər, hər bir duyğu da ola bilər. Hər şeydən bir şey çıxartmaq olur da, yəni ki, belə. Təşəkkürlər, çox sağ olun.